Oktyabrın 24-də səhər saat 9-da 22 illik fasiləsiz həbsdən sonra Azərbaycanda 45 yaşlı qanuni oğru, kriminal dünyasının haqlı olaraq yeni birinci şəxsi adlandırılan Nadir Səlifov azadlığa çıxdı. Virtual.az.org bildirir ki, bunu Prime Crime İnformasiya Agentliyi yazıb. Agentlik xatırladır ki, Lotu Gülünün azad olunacağı barədə aramsız şayələr hələ avqusta yayılmışdı. Oktyabrın başlanğıcından isə bu anı hər gün gözləyirdilər. Agentlik bildirir ki, nüfuzlu müşahidçilər nəzərə alınmasa, Lotu Quluni qarşılamağa anası, həyat yoldaşı və iki uşağı da gəlmişdilər. Nadir Səlifov azad olunandan dərhal sonra atasının və bir neçə həftə əvvəl Tiblisidə öldürülmüş avtoritet Elşən Məmmədovun qəbirlərinə baş çəkib. Agentliyin məlumatına görə Lotu Quli İstanbula köçməyi planlaşdırır. Onun azadlığa çıxması ilə Azərbaycanın və Rusiyanın kriminal dünyasında ən sürətli dəyişikliklər gözlənilir. Çünki öz uzun dustaq həyatı boyunca Nadir Səlifov ən xarizmatik avtoritetlərdən biri olaraq kriminal aləmdə gedən proseslərə və qüvvələr nisbətinə qeyri-məhdud təsir gücünə malik olub. Hər necə olsa da bugün bütün ailələrin başçıları Lotu Gülünün timsalında dəstək axtarırlar. İstənilən halda Rövşən Lənkəranskının və başqa kriminal avtoritet, Zed Xasan ləqəbli Aslan Usoyanın faciəli şəkildə həlak olmalarından sonra heç kim postsovet kriminal aləminin yeni lideri ilə düşmənçilik etmək istəmir. Vaxtınızı ayıraraq video baxdığınız üçün sizə təşəkkür edirik. Sizə maraqlı ola biləcək yeni videolar üçün xahiş edirik Maraqlı TV kanalına abunə olmağı, videoları bəyənərək şərh yazmağı unutmayasınız. Bununla siz öz kanalınıza kömək etmiş olursunuz, çünki Maraqlı TV sizin kanalınızdır.